Livanda baş vermiş ürək bulandırıcı hadisə 50-yə yaxın erməni əsilli şəxsin Azərbaycanın Livan Respublikasındakı səfirliyinin inzibati binası qarşısında toplaşaraq boya ilə doldurulmuş partlayıcı bərk edilmiş şüşələri səfirliyin inzibati binasına atması və hasarlara zərbə vurması erməni millətçiliyinin beynəlxalq dəyər tanımadığını bütün dünyaya təkrar olaraq nümayiş etdirdi. Diplomatik münasibətlərlə bağlı beynəlxalq öhdəliklərə zidd olan bu hadisə təbii ki ilk növbədə Livan Respublikasının imici üçün zərərlidir. Çünki bu dövlətin də öz ölkəsindəki diplomatik korpusun təhlükəsizliyi ilə bağlı öhdəliyi var. Lakin məsələnin əsl mahiyyəti erməni millətçi dairələrinin və din xadimlərinin rəhbərliyi ilə zaman-zaman türk düşmənçiliyi yaradıb erməni toplumunun zəlil günə salınması və buradakı iyrənc məqsədlərdir. Qeyd etmək lazımdır ki, Ermənistan və dünya erməniləri tərəfindən tarix boyu Azərbaycan türk diplomatlarına qarşı terror siyasəti həyata keçirilib, cari ildə həmin siyasətin bu gündə dəstəklənməsinin rəmzi olaraq Nemezis terror əməliyyatına həsr olunan abidənin açılışı keçirilib. Türk diplomatlarına və onların ailə üzvlərinə qarşı amansız cinayətlər törədən Asala terror təşkilatının başçısı Livanlı erməni olub. Asala uzun illər qanunsuz şəkildə Livanda terror təlim düşərgələri saxlayıb. Bu faktlar əsasında qayıdaq Livanda baş verənlərin əsl mahiyyətini şərh etməyə. Əvvəla hər kəsə məlumdur ki, bu hadisə Livan hökumətinə olduğu kimi erməni millətçiliyinə də başucalığı gətirə bilməz. Belə olan halda hadisənin təşkil edilməsinin səbəb və məqsədi düşündürücüdür. Nəzər almaq lazımdır ki, Ermənistan və erməni lobbisi hazırda özünün sürətli tənəzzül dövrünü yaşayır. Artıq könüllü terrorçular, fanatik təxribatçılar tapmaq, böyük məbləğlərdə ianə və yardımlar toplamaq bu lobbi üçün o qədər də asan deyil. Dünya ermənilərini saxta erməni məsələsi ətrafında cəmləşdirmək, o cümlədən bu ad altında pul para toplamağın yaratdığı özünə məxsus çətinliklər açıq-aşkar görünməkdədir. Belə bir vəziyyətdə dırnaqarası qəhrəmanlıq nümunəsi yaradaraq zaman-zaman beyni yuyulmuş, normal düşünmək qabiliyyəti məhv edilmiş ermənilər üçün saxta qəhrəmanlıq mövzusu tapmaq lazımdır. Azərbaycan səfirliyinə edilən məlum baskının əsl səbəbi bax budur. Azərbaycan səfirliyinə qarşı törədilmiş təxribata gəldikdə bu ilk belə hadisə deyil. 2020-ci ilin dekabrın 6-sında Livanın New TV kanalında Der Hauritian canlı yayımda qəflətən Türkiyə və Prezident Rəcəb Tayyip Erdoğan əleyhinə həqarət dolu ifadələr işlədir. Sonrakı günlərdə Beyrutda və Trablusşam şəhərlərində New TV kanalının əleyhinə izdihamlı miting yürüşlər keçirilib. Türkiyənin müdafiəsinə qalxan Livanlılar İslam Birliyinə çağırış edən şüarlar səsləndiriblər. Bu fakt üzərində aparılan araşdırmalar göstərdi ki, Deir Haurityanın əsas məqsədi Türkiyə əleyhinə düşmənçilik sərgiləməklə özünü tanıtmaq olmuşdu. Bu yerdə ermənilərin Livana münasibətinə dair bir həqiqəti çatdıracağıq. Livana terrorçuluq mənbəyi, terror düşərgəsi kimi yanaşan dünya erməni lobbisi əslində bu ölkəyə hər zaman nifrət edib. Təsadüfü deyildi ki, keçmiş SSR-nin süquti illərində erməni lobbisi Azərbaycanı Livana, Bakını Beyruta döndərəcəyi şüarı ilə hətta media üzərindən belə ölkəmizə və xalqımıza qarşı təhdidlər yağdırırdılar. Yəqin ki, xarici dövlətlər və beynəlxalq təşkilatlar diplomatik əlaqələr haqqında 1961-ci il tarixli Viyana konvensiyasından irəli gələn öhdəliklərini yerinə yetirərək Azərbaycan səfirliyinə qarşı edilən bu hücumu pisləyəcəklər. Lakin erməni lobbisinin bu yaramaz əməlinin üstündən keçiləcək. Çünki əslində bu cür yaramaz hadisələrin baş vermə səbəbi dünyadakı ikili standartlardır.